Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Rəbbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləm onun əhli beyt əsabələrinin üzərinə olsun. Uca Allah təala bizi, ailəmizi, övladlarımızı qorusun. Baxın, gözəl bir söz var. Yevmuka mislu cəməlik. Ərəblər deyərdilər. Sənin günün dəvən kimidir. Yəni nəyi qəsd olunur burada? İnsan dəvəsinin yüyəndən tutmasa dəvə qaçıb gedər. La ilahə illallah. Nəyi qəsd edirlər? Yəni kim sübh namazını qılmazsa, sübh namazın vaxtını keçirərsə, artıq nədir? Gününü zayi etmişdir. Lə iləh illallah. Artıq günü zayi etmişdir. Xeyirdən məhrum etmişdir. Lə iləh illallah. O kəs ki, sübh namazını vaxtında qılmır, o gün artıq onun günü zayi olmuşdur. Əzəmətli bir ziyan içərisindədir. Lə iləh illallah. Bundan əzəmətli ziyan ola bilməz. Lə iləh. Ona görə nə deyərdilər? Yevmuka mislu cəməlik. Günün sənin dəvən kimidir. Yəni dəvənin yüyəndən tutsan, arxanca gələcək. Buraxsan, qaçıb gedəcək. Həmçində günün belədir. Sübh namazına başlamısansa, günün xeyirli, bərəkətli olacaq. Lə iləh illallah. Onun nə deyirlər? Günün əvvəli deyil, gəncliyi kimidir. Bir insan elə ki, gənc insana bənzəyir. Günün sonu isə yaşlı bir insana bənzəyir. Lə iləh illallah. Ona görə də necə ola bilər insan sübh namazını qılmasın, yatsın, qalxsın. Yatıb qalırsa, qılmırsa vaxtında gününü zayi etmişdir. Böyük bir xeyirlərdən öz nəfsini məhrum etmişdir. Uca Allah təala bizləri sübh namazı qılmaqda müvəffəq eləsin. Uca Allah təala bizi, ailəmizi, övladlarımızı qorusun. Uca Allah təala bizim bu gözəl vətənimizi qorusun. Uca Allah əskərlərimizi qorusun. Şəhidlərimizin şəhadətini qəbul eləsin. Dərgahında ən yüksək məqama yetişdirsin. Uca Allah təala kimin nə ehtiyacı, sıxıntısı varsa, sıxıntısını aradan qaldırsın. Uca Allah təala bütün mömin kişi və qadınlar, bütün müsəlman kişi və qadınların günahlarını bağışlasın. Həyatda olanların da, həyatda olmayanların da. Amin.